Paytaxtın köhnə Günəşli qəsəbəsində 46 nömrəli avtobus aləmi bir-birinə qatıb. Hadisə avtobusun sonuncu dayanacağında İnqilab İsmayılov küçəsində baş verib. Belə ki, güclü külək nəticəsində hərəkətə gələn avtobus bir avtomobili əzdikdən sonra elektrik dirəyini aşırıb, daha sonra isə yaxınlıqdakı həyət evlərindən birinin hasarını uçurub. Hadisə nəticəsində xəsarət alan yoxdur. Vətəndaşlara da təbii ki, külli miqdarda bu arada ziyan dəyib.